Xalq artisti Arif Quliyev koronavirusa yoluxub. Vəziyyəti ağırdır. Bu barədə Reala onun yaxınları məlumat verib. Bildirilib ki, xalq artisti bir neçə gün əvvəl xəstəxanaya yerləşdirilib. Real TV olaraq xalq artistinin müalicə aldığı xəstəxana ilə əlaqə saxladıq. Oradan bizə bildirildi ki, verilən anamnezə görə Arif Quliyev təxminən 10 gündür ki, koronavirusa yoluxub. Çox üzülərək qeyd etməliyik ki, hörmətli xalq artistimiz Arif Quliyevin vəziyyəti hal-hazırda ağır olaraq qiymətləndirilir. Arif müəllim təxminən 10 gündür bu xəstəliyə tutulub, verilən anamnezə görə və xəstəxanamızın şöbəsində 4 gündür aparılan müalicəyə baxmayaraq vəziyyətində ağırlaşma görüldüyü üçün Arif müəllim bu günləri reanimasiya və intensiv terapiya şöbəsinə qəbul edilib. Hal-hazırda xəstənin olunan müayinələrə əsasən ağciyərinin 90% COVID tərəfindən zədələndiyi üçün qeyri-invaziv süni tənəffüs aparatı dəstəyindədir. Lazım olunan bütün müayinələr və müalicələr aparılır. Müxtəlif mütəxəssislərin, infeksionist, pulmonoloq və reanimatoloqların tam nəzarətindədir. Ancaq yenə də qeyd etməliyik ki, vəziyyət çox ağırdır. Koronavirusa yoluxan daha bir dəyərli sənətkarımız, əməkdar artist Baloğlan Əşrəfovun vəziyyəti isə normaldır. Sənətkarın özünü Reala verdiyi açıqlamaya görə, o hazırda evdədir və ev şəraitində müalicəsini davam etdirir. Sadəcə olaraq yaşı ilə əlaqədar xəstəliyi ağır keçirir və tənginəfəslikdən əziyyət çəkir. Biz də hər iki sənətkarımızın tezliklə öz sağlamlıqlarına qovuşaraq səhnəmizə geri dönməsini arzu edirik.